Səhiyyə nazirini mən görəndə müsahibə verib şoka düşdüm. Onları tapmaq qeyri-mümkündür, amma verib bəzi açıqlamalar verib. Görək nə deyib Teymur Musayev. Əhalinin sayı artmaqdadır və 2050-ci il üçün dünyada 60-dan çox yaşı olan əhalinin sayı 2 dəfə artacaq. Teymur müəllim, bunu sizə kim deyir ki, 2 dəfə artacaq? İnsanlar qısa ömürlüdür. Dünyada ola bilər, Azərbaycanda yox. Azərbaycanda insanlar 50-55-50 yaşından artıq o qədər problemlərlə yükləniblər ki, həmin dünyaya, ölkəyə, nə bilim, vətənə, xalqa, həyata, belə deməkse, həyata əlvida deyir. Teymur Musayev Real TV müsahibəsində deyib, müşahinin suallarının cavabını andıran nazir bildirib ki, uzun ömürlük nəticəsində bəzi xəstəliklərə daha geniş miqyaslı rast gəldiyimizin şahidi olacağı. Yaşlı əhaliyə fərqli səhiyyə xidmətləri göstərilməlidir. Yaşlaşan əhalinin özünə məxsus tibbi problemləri gündəmə gəlir. Bununla bağlı Səhiyyə Nazirliyinin strateji layihələndirmə qrupu mövcuddur. Həmin qrup produktiv şəkildə növbəti 5-10-23 proqnozları hazırlayaraq bundan irəli gələcək səhiyyə müəssisələrinin və məsələlərinin çözülməsi üçün hökumətə bir daha təqdim ediləcək deyə o qeyd edib. Nazir onu da vurgulayıb ki, Azərbaycanda səhiyyə sektorunda çalışan insan kapitalı 110 min nəfərin üzərindədir. Teymur müəllim, hörmətli Teymur müəllim, sizcə insanlar uzun ömürlü ola biləcəkmi? Mən düşünürəm, yaxın illərdə insanların uzun ömürlüyü elə 50-nin üzərində dayanacaq, 55-in üzərində dayanacaq. Bilmirəm, bu sual bir az çətindir.